Hər hər vaxt xoşbəxtlik olsun. Demək, bayaqları biz rezə suallarını paylaşdıq. Rezə suallarını paylaşdıqdan sonra indi Azərbaycan suallarını paylaşıram. Azərbaycan suallarını, suallarını da izahlı şəkildə paylaşacağam inşallah. Qrammatika suallarına da baxacağıq. Sözəsmadan keçib birinci suala. Sualı keçməmişdən qabaq isə videonu bəyəndinizsə, kanala abunə olmağı unutmayın. Bildiriş düyməsini də aktiv eləyərək e, digər videolardan bundan sonra çingilis dili videoları olsa xəbərdar olmaq üçün Albinold üməsə nə? Probelərsiz. 1-ci suala baxaq. Deməli, xəmə uyğun gələn cümləni seçin. Mübtəda xəbər xəbər olmalı. Sual belə idi. E, Məncə belə cümlə qurmuşam burda. Onlar gəldilər, götürdülər, gəldilər onlar, götürdülər. E, yenə xəbər. Gəldilər, 2-ci xəbər. Gəldilər kim? Onlar mübtəda. Demə mübtəda xəbər. Götürdülər yenə xəbər də bəs bundan başqa cümlə ola, ola bilər. Ola bilər ki, burada xəbər cəhdlisi, birinci xəbər cəhdlisi ixtisar olsun, ikinci xəbər cəhdlisi birincisinə əlavə olunsun. Yəni eyni şeydir. Yəni belə bir cümlə də ola bilər. Bundan başqa bir cümlə də ola bilər. Sadəcələ, sadəcə, sadəcə cümlə yadda qalma, qalmamışdı deyə özümdən bir cümlə qurdum. İkiyə baxaq. Ər cümləsini tapın deyil. Nümunə üçün bir cümlə yazmışam bura. Çalış artıq söz danışma, məşrəf. Amma sual belə idi ki, əmr cümləsini tapın. Məndə buraya yazmışam ki, bu nümunə kimi çalış artıq söz danışma müərrəfi. Birisi uşaqlara əmr cümləsi əmr şəklində olur, felin əmr şəklində olur. Yəni cavab budula bilər, buna yaxın bir ə, söz ola bilər. 3-cü suala baxaq. 3-də yazmışam ki, hansı cümlədə həm sadə, həm düzəltmə, həm də mürəkkəb səs var? Yəni özümdən bir cümlə qurmuşam, sizə göstərərəm burada. Deməli, deyir ki, dünən futbol oyununda Azərbaycanlılar uzadan qol-qol deyib, yanıqlı-yanıqlı oyunçuları dəstəkləyirdilər. Və dünən nədir? Zaman zərfidir, sadədir. Sonra burada ucadan var. Düzəltmədir. Ucadan-ucadan. Bir də yanıqlı-yanıqlı dəstəyiş zərfdir. Bu da mürəkkəb zərfdir. Uşaqlar ola bilər ki, variantlarda dünənki sabaqçı verib, o düzəltmə zərf deyil ha. Sabahdan sabaqçı çirki sifət düzəldir. O fəildən sifət düzəldir artıq. Birdən çaşıb onu götürərsiz, o cavab olmamaz. Məsələn bu formada bir cavab olmalı. Dünən sadə zaman zərfi, ucadan düzəltmə zaman zərfi yanlıqlı yarlıqlı mürəkkəb cümlədir. Amma sualın qoluşu təbii ki eynidir. Sual belə idi. Səhifə 4-cü suala sual baxaq. 4-də deyəsə bağlayıcı sözlə bağlanmış tabis mürəkkəb cümlələrindən seçin. Yəni özümlə bir cümlə qurmuşuq burada. Məhkəmədə aparılan sorğu göstərirdi ki, nəyi tabe mürəkkəb cümlədir? Həmsinin ki bağlayıcısına bağlanıb, şahidlərinin çoxu hərbi olmaq istəyirdi, onu göstərirdi. Eee belə Əslində bura təabilli mi, rəkcə cümlədir? Mən hə, bura səhv gedib çapda. Bura yazılmışdı təbilsiz. Siz on düzəldək bura yaza təbili. Hə. Tabili. Keçək növbəti suala. 5-də xəmi xəmi idi. Fikir sözünə hansı şəkilçisi qoşulursa fərqli tələffüz olunur? Uşaq bilisiniz ki, fikir sözünə saitlə başlayan şəkilçisi çatdırıldıqda fikir sözü ə, fikir sözünə i düşür. Məsələn, fikirlər heç vaxt baş vermir. Fikirləsiz heç bu hadisə baş vermir. Fikirli heç bu hadisə başlama olsa ki, fikirin fikirin fikrə belə olsa isə artıq i-nin biri düşür. Fikir sözündə e, amma burada uşaqların üç, üçün deyirlər, üçün qeyd eləmişəm. ikisini deməyiblər. Çox çox məncə cavab orada 4-5 olur. Çünki nə 1-də, nə 2-də, nə 3-də samitlə başlayıb, e, nə saytla başlamayıb. Samitlə başladığına görə 1 2 3 cavab ola bilməz. Cavab burada yəqin ki qalacaq 4 və yaxud da ki 5 ya da ki e, variant veribsə 4-5 bir variant olacaq. Belə desək. Sonra 6-cı səhifə nida işlənmiş nümunələrini göstərin. Sonra əvvəl düşürdüyünüz nida ilə yaranmışının da cümləsi. İndi düşü məsələn nida işlənmiş cümlə sadə sualdır. Məsələn eşq olsun Azərbaycan ordusuna. E eşq olsun Azərbaycan ordusuna. Mən bunu yazdım. E, mən nümunəcimi göstərdim yani. Buna uyğun cavabla ola bilər mənim məsəl üçün Sonra 7-ci sual. Hansı variantda bütün sözlərdə deyişi yazısı fərqlənir deyir? Sərtlik olur, sərtlik, nalə sözündə y girir, sonra 9 q q olur. E, belə. Bu da özümdə yazmışam. Mən variantları özümdə yazmışam sözləri. Orada soruşurcu hansı variantda bütün sözlərdə deyişi yazısı fərqlidir? E, belə. Sonra 8-ci sual. Hansı cümlədə olmaq feili müstəqil xəbər olur? Uşaqlar, müstəqil xəbər e, olmun əslında O let be girl ə istina hallarda müstəqil oldu. Hansı hallarda? Həmin 2-alı buraya yazmışam uşaqlar. Biz şəhərdə oluruq, oluruq harda? Şəhərdə. Kim biz? Burada parçalanır, olur müstəqil xəbər olur. Amma ikincidə şüşə qırıq-qırıq oldu. Oldu, qırıq-qırıq olmaq bir yerdə gedir. Ol et bilq bir yerdədir. Amma birincidə biz şəhərdə oluruq. Ə, daha çox məkan mənalı sözlərlə birləşəndə olur artıq parçalanır, müstəqil xəbər olur. Cavab burada biz şəhərdə oluruqdur və yaxud da ki biz kənddə oluruq. Belə də dükağlar hansısa sizdə imtahanda belə variant ola bilər. E, fərqli ola bilər yəni. Sadə mə özümə yazmışam ora nümunə kimi biz şəhərdə oluruq. Yəni bu formada olur. Hansı cümlənin xəbəri bütün şəxslərə görə dəyişə bilər. Məsələn mən yazıram, biz yazırıq, sən yazırsan, siz yazırsınız, o yazır, onlar yazırlar. E, bu ola bilər. Şəxsə görə dəyişmə uşaqlar xəbər ola bizə fel bağlamının ifadə olunusunu və fel bağlama versin. Fel bağlama və ya fəlsifat məsələlər bunlar ə, xəbər ola bilmirlər. Daha doğrusu şəxsə görə dəyişə bilmirlər də yəni. Tərkiblər şəxsə görə dəyişmir. Adi fel, felin şəkilləri dəyişə bilər şəxsə görə. Belə. O da variant yadda qalmadığına görə variantı qeyd eləməmişəm burada. Son 10 saniyə deyir, yazıb ki, burada yaxın mənalı sözlərin köməyi ilə düzəlmiş mürəkkəb söz hansıdır? Mürəkkəb burada uşaqlar qoyun quzudur da, həm yaxın mənalı sözdür, həm mürəkkəb sözdür. Bunlar ikisi də qoyun quza baş başa olunmaz. Bunlar yaxın mənalı sözlər deyil. Mürəkkəb söz olsa da, yəni. Amma qoyun quzu yaxın mənalıdır. Məsələn, bundan bundan başqa verə bilər məsələn, siz də variantda təkcə ABC variantlarda belə verə, verə bilər ki, məsələn, birində Adır uşaqlarda, o birində D məsələ, variantdır, məsələn, C variantıdır. Sual fərqli ola bilər. Məsələn, ora bilər ki, məsələn, dost tanış, məsələn, dost tanış da mürəkkəbdir. Həm də yaxın mənalı sözlərin bir-birə şəsnə yaranıb. E, belə e, Birazdan inşallah ki, ingilis sual-sualları olsa, yeni sualları paylaşacağam. Bəxtə dediyim kimi, videonu bəyəndisə kanala abunə olmağı unutmayın. Sağ olun, sağlamat qalın, uğurlar.